Bir neçə gündür Rusiya-Azərbaycan sərhədində yük avtomobillərinin böyük növbəsi yaranıb. Hazırda biz Samur gömrük postunun qarşısındayıq və burada yüzlərlə yük maşını Rusiya tərəfinə keçmək üçün növbədə dayanıb. Rusiyanın ayrı-ayrı şəhərlərinə əsasən pomidor, kartof olmaqla meyvə-tərəvəz apardıqlarını deyən sürücülər 5 gündən çoxdur sərhəddə qaldıqlarını bildirir. Onların sözlərinə görə, avtomobillərdə soyuducu işləsə də kənd təsərrüfatı məhsulları artıq xarab olmaq üzrədir. Qardaş, hər cür əziyyət, maddi əziyyət çəkirik, canımız gedir. Öz bir həftəyə mən 208 manat saliyaka yanacaq vurmuşam. Bu xaladelik işləyir, tırhatır işləyir. Məhsul necə, xarab olur mu? Əlbəttə xarab olur. İşləməyəndə motor tezdən axşama kimi qurğulu sıxanı işləyir. Mühərriklər sıradan çıxır. Əziyyət çəkirik. Məhsul deyəndə məhsulunun qorunma vaxtı var. O xaladenik bizim bu furalar bu bir yerdən başqa yerə aparmaqdan sardı. Bizim yer xaladenik deyir ki, bunu bir malı bu yerdə saxlayaq, gözləyək. Bizim xaladeniklər bir malı bir yerdən başqa yerə aparmaqdan ötər edir. Ölkədən ölkə. Biz, belə də xarab olur da. Bir əlbəttə xarab olur. Orada çatanda deyəcəklər ki, bu mal niyə xarab olub, niyə belədir? Daha demirlər ki, həftələrlə burada durub gözləyirik. 4 gündür buradayam. Əziyyətimiz odur ki, hava isti, saxlamağa maşını yer yox, yeməyə stalova yox. Başqa nədir? Nə tualet var, nə su var. Mallarımız da xarab olur. Yaranan növbələrə Samur gömrük postundan aydınlıq gətirildi. Bildirildi ki, növbələrin yaranmasına əsas səbəb Rusiya tərəfinin gömrük postunun texniki imkanlarının aşağı olmasıdır. Samur gömrük postunun rəisi Eyvaz Əliyevin sözlərinə görə növbənin yaranmasına səbəb mövsümlə əlaqədar ölkəmizdən keçən tranzit yük nəqliyyat vasitələrinin sayının artmasıdır. Belə ki, Rusiya tərəfində yerləşən gömrük keçid məntəqəsinin infrastrukturu gün ərzində 200-250-dən artıq yük nəqliyyat vasitəsinin keçidini təmin etməyə imkan vermir. Bu da öz növbəsində tıxaca səbəb olur. Mövsümlə əlaqədar olaraq istər tranzit daşımalarında, istər ixrac yük daşımalarında artım müşahidə olunur və bunun nəticəsidir ki, gördüyünüz kimi sıxlıq yaranmışdır. Sıxlıq yaranmasının digər səbəblərindən biri də qarşı tərəfin buraxılış qabiliyyətinin gün ərzində 250-300 maşın arası olmasıdır ki, bu da yəni, hal-hazırda kifayət etmir. Qarşı tərəflə mütəmadi olaraq əlaqə saxlanılır, problemin həll edilməsi üçün əlimizdən gələni edirik. Onu da qeyd edirəm, etmək istəyirəm ki, biz Samur gömrük postu olaraq gücləndirilmiş iş rejimində fəaliyyət göstəririk. Samur gömrük postunun rəisi qeyd etdi ki, sərhəd keçmə proseslərinin intensivliyinin artırılması məqsədi ilə gömrük orqanları qarşı tərəfdəki həmkarları ilə mütəmadi olaraq müzakirələr aparır və sıxlığın aradan qaldırılması ilə bağlı müvafiq tədbirlər görülür. Məlumat üçün bildirək ki, hazırda Prezident İlham Əliyevin Xanoba gömrük postunda tikinti işləri ilə əlaqədar tədbirlər haqqında sərəncamına uyğun olaraq artıq Dövlət Gömrük Komitəsi bu istiqamətdə də müvafiq işlərə başlayıb. Tikinti işləri başa çatdıqdan sonra isə şimal istiqamətində yerləşən gömrük postlarındakı növbələr tamamilə aradan qaldırılacaq.